İftar süfrəsi gün boyu ac qalan bədəni birdən-birə yükləmək üçün yox, onu mərhələli şəkildə qidalandırmaq üçündür. Uzun saatlıq orucdan sonra maddələr mübadiləsi yavaşlayır və mədə həssas olur. Ona görə də iftara iluq su ilə başlamaq ən doğru addımdır. Bu, itirilən mayeni bərpa eləyir və həzm sistemini oyadır. Ardınca 1-2 xurma və ya bir neçə zeytun yemək qan şəkəri tarazlaşdırmağa kömək eləyir. Sonra yüngül bir şorba ilə davam eləmək bədəni əsas yeməyə hazırlayır. Qısa fasilədən sonra isə az yağlı yeməklərə üstünlük verilməlidir. Sobada və ya buğda bişmiş ət, toyuq və ya balıq, yanında tərəvəzlər və az miqdarda kompleks karbohidratlar, bulgur, qəhvəyə düyü ideal seçimdir. Bu cür balanslı qidalanma həm doyurucu olur, həm də ağırlıq yaratmır. Qızartmalar, çox yağlı, souslu və xəmirli yeməklər iftarda həzm problemlərinə səbəb ola bilər. Fermentləşdirilmiş süd məhsulları, qatıq, kefir, ayran bağırsaqların fəaliyyətini dəstəkləyir. Şirniyyat dərhal deyil, bir qədər sonra və az miqdarda qəbul olunmalıdır. Unutmayaq ki, sağlam iftar çox yemək deyil, düzgün yemək deməkdir. Bu yanaşma enerjini bərpa, oruç tutmağı isə orqanizm üçün faydalı eləyir.